Ermənistan başnaziri Nikol Paşinyanın başına yenə də iş gəlib. Nədənsə Ermənistan başnaziri hər zaman kurioz situasiyalara düşür. Belə ki, o, hökumətin iclasında çıxış edərkən zalda işıqlar sönüb. Həmin an iclasda olan başnazir Nikol Paşinyan və hökumət üzvləri qaranlıqda qalıblar. Paşinyan işıqlar yandıqdan sonra Ermənistanın ərazi idarə etmə və infrastruktur naziri Gnel Sanasyanı tənqid edib. Mən elə bu barədə danışırdım. Ölkədə elektrik enerjisi keyfiyyətsizdir. Hətta dövlət binalarında belə idarələrdə işıqlar daim sönür fikirlərini səsləndirib. Mən kəstəmayı, əsor eləm, əstəmayı, xoş aksiyonu nəcə?